but I want to be close to fans, and we want to say thank you like a teams for support for every game, and the fans travel a lot of kilometers for with the team and support in Europe. Yani Azərbaycanda mən qısa müddət Azərbaycandayım, amma bu qısa müddətdə yani Azərbaycanlılara yaxınlığımı artıq hiss edirəm və təşəkkür edirəm bu mükafata görə. Doğrudan onlar yani uzun kilometrlər qət edirlər bizi dəstəkləmək üçün. Yani doğrudan bu inanılmaz hissi mənim üçün. Yani bir daha təşəkkür edirəm sizə buna görə.